Qarabağdakı Rusiya sülh məramlıları 2020-ci ilin bəyanatına görə öz funksiyalarını yerinə yetirmir. Yenyavaz.com xəbər verir ki, bu sözləri Ermənistan Başnaziri Nikol Paşinyan hökumətin iclasında deyib. Başnazir bildirib ki, Qarabağı Ermənistanla birləşdirən yeganə yol bağlandığı üçün ərzaq qıtlığı yaranıb. O, Azərbaycanın Laçın dəhlizini bağlamaqda ittiham edib. Paşinyan bildirib ki, Rusiyanın Qarabağdakı sülh məramlı kontingenti Ermənistan, Rusiya və Azərbaycan liderlərinin 9 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatına əsasən Laçın dəhlizinə nəzarət etmək öhdəliyi daşıyır, lakin defakto onları yerinə yetirmir. Qeyd edək ki, dekabrın 12-sində səhər saatlarından bir qrup qeyri-hökumət təşkilatı nümayəndəsi, media təmsilçisi və ictimai fəal Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan Şuşaxan kəndində aksiya keçirir. Aksiya iştirakçıları Azərbaycanın faydalı qazıntı yataqları, xüsusilə Qızılbulaq qızıl və dəmirli mis molibden yataqlarının qanunsuz istismarına etiraz etdiklərini söyləyərək Xocalı və Xankəndi tərəfə keçmək istəsələr də sülh məramlı kontingent yolu bağlayaraq onlara imkan verməyib. Sözü gedən aksiya artıq 11 gündür ki, davam edir. Aksiyaçılar ekoloji terrora son qoyulması, yataqlarda monitoring keçirilməsi tələbləri ilə şüarlar səsləndiriblər. Bundan başqa etirazçılar bildiriblər ki, Rusiya sülh məramlılarının olduğu bütün postlarda xidmət Azərbaycanın aidiyyəti dövlət qurumları ilə birgə təşkil edilməlidir. Şüarlarda Rusiya sülh məramlılarının komandanı Andrey Valkovla görüş tələbi də səsləndirilib. Etirazçılar tələbləri yerinə yetirilməyənə qədər aksiyanı davam etdirəcəklərini bildirirlər.